Rusiya Ukraynaya təzyiqi artırmaq və güc tətbiq etməyə hazır olduğunu nümayiş etdirmək üçün sərhəddə və işğal altındakı Kırım'a qoşunları toplayır. Kanal 13 Axaraza istinadan xəbər verir ki, bu açıqlama ilə Ukrayna Müdafiə Naziri Andrey Taran çıxış edib. Başqa vasitələrin təsirsiz olacağı təqdirdə Rusiya strateji hədəflərinə çatmaq üçün son üsulu nəzərdən keçirəcək. Rusiyanın Ukrayna ilə bağlı strateji hədəfi onun nəzarəti altında qayıtması və Avroatlantik inkişaf yolunu pozmaqdır, Taran vurğulayıb. Nazir eyni zamanda Ukraynanın işğal olunmuş ərazilərini geri qaytarmaq üçün mədəni bir yola əl attığını qeyd edib.